Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bir müddət öncə xərçənglə mübarizə aparan tanınmış aparıcı Zülfiyə Bayramovanın əməliyyat öncəsi fotosu yayılıb. Aparıcını sevənlər həyəcanlarını ifadə edərək ona dualar ediblər. Zülfiyənin səhhəti ilə maraqlanmaq üçün onun həyat yoldaşı İlqar Mikayloğlu ilə əlaqə saxlanılır. Mikayloğlu Yeni Çağ Nöqtəazı açıqlamasında "Mən Bakıda deyiləm, ola bilməz. Xəbərim olmadan Zülfiyə necə əməliyyata girə bilər?" deyərək həyəcanını gizlətməyib. Zülfiyə Bayramova Yeni Çağın açıqlamasında narahatlığa əsas olmadığını bildirib. "Bu köhnə fotodur. Keçmiş çətin günlərimi xatırladım və həmin fotonu paylaşdım. Narahatlığa əsas yoxdur, səhhətim yaxşıdır. Məni həyata qaytaran insanların duaları və sevgiləridir. Hər kəsə minnətdaram."